Məqsəd özü əslində işin əsas hissəsidir. Bayaq çıxışında İdris bəy yaxşı bir söz dedi. Bu barədə mən də mövzunu araşdıranda düşünürdüm. Sivilizasiyalar, kültürlər arası, münasibətlər əslində yaddaşlar arası münasibətlərdir. Çox dəqiq bir analiz idi. Çünki yaddaş bizim mahiyyətimizdir də. Yəni elm bunu belə izah edir ki, insanın sinir sisteminin funksiyalarından biridir yaddaş və biz ana bətnindən ömrümüzün ta sonuna kimi ətrafdan informasiya alırıq və onu toplayan baza, onu yığan baza yaddaşdır. Demək ki, biz əslində ünsiyyətə girəndə bir-birimizlə fiziki olaraq deyil də, bir-birimizin yaddaşı ilə ünsiyyətə giririk. Və məqsədimizin bəlliliyi, aydınlığı bax buradan başlayır. Biz qarşımızda bir yaddaşla əlaqədə olduğumuzu düşünəndə artıq bir çox məsələləri daha yaxşı, daha rahat yoluna qoya bilirik. Daha az yanlışlar eləmək şansımız var. Bu mövzunu işləyəndə dostumdan bir mesaj gəldi. Ki, neynirsən hazırda? Dedim, yaddaşla bağlı işləyirəm. Mənə də kömək elə yazdı. Unutmağa yoxsa xatırlamağa soruşdum. Çünki bu çox incə detaldır. Yaddaş negativ və pozitiv informasiyalarla doludur. Təkcə hər şey yaxşı deyil beynimizdə. Həm də dediyim kimi, ana bətnindən ki, biz informasiya almağa başlayırıq. İlkin yaddaş, uşaqlı yaddaşı bizim həyatımızda bir baza rolunu oynayır. Və onunla çox şey bağlıdır. Bizim sonraki həyatımızda əngəl də ola bilər orada aldığımız zədələr. Sonraki ilişkilərimizdə, iş həyatımızda, ilkin yaddaşımızda aldığımız o sarsıntılar bizə problem yarada bilər, çəkingən eləyə bilər, qorxaq eləyə bilər, bəzən cəsarətsizlik formalaşdıra bilər. Çox önəmlidir ilkin yaddaş. Amma dostumun problemi belə fəlsəfi və psixoloji deyildi, sağlamlığı ilə bağlı idi. Xatırlaya bilmirəm, dedi, yaddaş pozğunluğum var. Biz həyatımız boyu aldığımız o informasiyadan, sarsıntılardan belə önəmsizcə yan keçirik. Məsələn, paltar rəfimizdə səliqə aparırıq, çalışırıq təmiz paltar giyinək, ayaqqabımızı 100 dəfə təmizləyirik. Amma yaddaşımızda, beynimizdə təmizlik işləri aparmaq heç vaxt ağlımıza gəlmir. Bəlkə heç kəs ömründə elə adam var ki, elə içi mən də qarşıq, ömrümüzün bir çox hissəsini, bir çox ilini yaddaş xaosunda yaşamışıq. Heç vaxt beynimizi qabağımıza qoyub düşünməmişik, nəyi sıralayaq, nəyi səliqəyə salaq və unutmaq istədiyimiz, xatırlamaq istədiyimiz nədir əslində? Unutmaq o mümkün deyil, bu ancaq sağlamlıq problemi ola bilər. Yaşa dolduqca, çünki aldığımız zədələrdən sinir hüceyrələri məhv olur və gənc olanda orqanizm, güclü olanda onu bərpa eləmək ehtimalı çoxdur. Yaşa dolduqca o gec bərpa olur və müəyyən vaxtdan sonra ümumiyyətlə bərpa olunmur və bu o deməkdir ki, nəticədə biz xəstəliklər tapırıq, yaddaşımız itir, süst oluruq, yorğun hiss eləyirik özümüzü, nə bilim, iflic vəziyyətinə qədər gətirib çıxarda bilir. Bunun tibbi müalicəsi var, bununla məşğul olan həkimlər var və bir də, məsələn, düşüncənin oyanmasını yaradan testlər, müəyyən tapmaca oyunlar var ki, bir yerə fikrimizi tuşlayanda mütləq o bizim yaddaşımızda oyanıqlıq yaratmağa kömək eləyir. Amma bunun bir də psixoloji tərəfi var, çünki yaddaş həm də psixologiyanın predmetidir. Səliqə aparmaq. Öncə müəyyənləşdiririk ki, biz nəyi unutmaq istəyirik, biz nəyi, nə bizə əziyyət verir, nədən qurtulmaq istəyirik. Dediyim kimi, unutmaq mümkün deyil, yaddaşın belə funksiyası yoxdur, əgər sağlamdırsa. Amma biz onu toxunulmaz saxlaya bilərik. Çünki hər toxunduqca, hər tərpənişdə o ilkin ağrılar dağılır, səpələnir kağız kimi beynimizdə və bu bitməz bir prosesdir. Və biz növbəti səhv eləyirik. Məsələn, bir ilişkiyə giririk, bir sevgili ilə münasibət qurmağa çalışırıq. Yenə nəticə eyni olur, ilkin versiya olur. Onunla da alınmadı, bununla da alınmadı. Onunla da eyni
problemler yaşadım bununla da. Biz heç vaxt düşünmürük. Yəni öz təcrübəmdən irəli gələrək və müşahidələrimdən belə nəticəyə gəlmişəm ki, biz özümüzdə axtarmırıq səbəbi. Axı adamlar fərqlidir, eyni nəticəni necə verə bilər? Demək biz dəyişmirik. Biz eyni adamıq. Demək biz eyni səhvlərlə, eyni davranışlarla, eyni yaddaşla ilişkiyə girdik və nəticə təbii ki eyni olacaq. Yaddaş zədəsi bizə ancaq o zaman yararlı olur ki, onu təkrarlamırıq. O bir təcrübə kimi bizə sadəcə yardımcı qüvvə kimi lazımdır. Mən karyerama teleaparıcı kimi başlamışam, dediyim kimi. Mövzu o qədər dərindir ki, yenidirəm, sizi yormamağa çalışacağım və ola bilər ki, bəzən qarışıq görünər, amma əslində bu qarışıqlığın içində də, bu spontanlığın içində də bir ana xətt var Namiq bəyin dediyi kimi. Çünki Ramiz Rövşən həmişə danışandı, mən fikirləşirəm ki, adam bəlkə çox informasiyalıdır deyə suala dəqiq cavab verə bilmir. Ancaq həm də gəldiyim nəticə budur ki, əslində suala dəqiq cavab axtarmaq lazım deyil. Sadəcə o cavablardan informasiya almaq önəmlidir. Bu zaman biz informasiya ala bilirik, bu zaman biz doğru qərarlar verə bilirik. İlk təcrübəm televiziyada oldu və mənim məqsədim əslində aparıcı olmaq olmayıb heç vaxt uşaqlıqdan. Mənim məqsədim yaradıcılıqla məşğul olmaq olub. Məqsədim də yox, arzum olub. Arzu ilə məqsəd arasında kiçik, incə bir fərq var. Arzu yaradıcılıqla məşğul olmaq idi. Məqsəd isə olduğum sahədə ən yaxşı ola bilmək. Yaxşı ola bilmək ən azı. Yəni, elə-belə aparıcı olmaq istəməzdim. Necə ki, indi də elə-belə yazıcı olmaq istəmirəm. Bunun üçün çalışam, amma məqsədim heç vaxt yazıcı olmaq da olmayıb. Arzum yaradıcılıq olub. Və elə alındı ki, arzum məni hansısa bir müsabiqəyə qatılmağa vadar elədi. Oradan keçdim, ilk televiziya, yeni həyat, yeni mühit, yaradıcı mühit. Namiq bəylə də orada tanış olmuşuq, uzun illərin dostuyuq. Qəribə bir atmosfer. Universitetə artıq getmək istəmirdim, çünki orada çox standart, stabil bir həyat var idi. Hamı səhər yığışırdı, gəlirdi, dərsə otururdu, müəllimlər mühazirə deyirdi, hamısı diqqətlə qulaq asa. Bu sistemli həyat mənə maraqlı deyildi artıq. Oradakı mühit mənə maraqlı idi və həyatımı bağlayırdım bu işə. Çox sevirdim işimi, getdikcə rejissorluq elədim, müəllif verilişləri. Çünki televiziya mənim üçün fikirlərimin həm də görüntülü ifadəsi üçün şans idi. Həm də yazdıqlarımı danışmaq imkanım var idi. Amma karyer həyatında bu hamının həyatında olur. Qəribə əngəllər var, bizdən asılı olmayan əngəllər. Rəhbərliklə anlaşılmazlıq olur. O səni öz istədiyi şəkildə görmək istəyir. Sənin qürurun bəlkə bəzən ona xoş gəlmir. Və yaxud kollegaların arasında qısqancılıq hiss eləyirsən, kimlərsə mane olmaq istəyir, kimlərsə qruplaşıb, səni yıxmağa çalışır. Bütün bunları o an, işlədiyim anda hiss eləmirdim. Bütün bunlar təkrarlandıqca başa düşməyə başladım ki, mənə çətin olacaq. Və vəziyyət elə həddə gəldi ki, təsəvvür edin, məsələn, ictimai televiziyada aparıcı idim, müəllif idim, verilişlər, filmlər çəkirdim. İlk dəfə Azərbaycanda elədiyim, televiziya sahəsində elədiyim işlər var ki, bunu ilk dəfə sizə deyirəm. Uzun müddət ümumiyyətlə bu mövzuya yaddaş ağrısı kimi toxunulmaz yanaşdım, dəymədim, xatırlanmamağa çalışdım. Unutmadım da təbii. İlk dəfə gənclər haqqında film çəkmək, ilk dəfə canlı, dinamik, dünya standartlarına uyğun verilişlər aparmaq, İlk gündəlik canlı yayımlar, intellektual şovlar. Bunlar, məsələn, bu bir xətt idi, münövrəsi qoyuldu və bugün davam edir. Yenilik yoxdur deyə televiziya bugün bizim üçün maraqsızdır. Amma o dövr üçün çox maraqlı idi və bizim çox böyük tamaşaçı ordumuz var idi. Rejissor vəsiqəsi verilmişdi, çünki həm də verilişimin rejissoru idim. Bədii rəhbər bir qadın idi.
gözü götürmürdü. Her məqamda çalışırdı. Mane olsun. Gecə montaj nasıl alırdılar? Bəzən montaj vaxtımı əlimdən alırdılar. Bəzən bütün bir departamentin içində aşağılamağa çalışırdılar. Bunların hamısını yaşamışam. Bir gün ona pilləkəndə rastladım. Yenə nəsə demək istədi. Yenə qəzəbli, yenə əsəbindən. Mən də montajımı əlimdən alırdılar. Gedirdim studiyada danışırdım. Maaşımı verirdim ora, orada montaj edirdim. Yəni, çıxırdım vəziyyətdən. Çünki anam mənə demişdi ki, o işə düzələndə, problem səndədir yəqin. Çünki ola bilməz bu televiziyadan, o televiziya, o işdən bu işə. Dözümlü olmaq lazımdır. Bəzən səbirli olmaq, işin keçsin deyə bəzi şeylərə susmaq lazımdır. Mən də özümə söz vermişdim ki, susacam. Bu dəfə kim neynəsə, nə tuzaq qurulsa susacam. Davamlı, dözümlü olacam. Alınmırdı. Bu bir il çəkdi. Qadın mənə dedi ki, sənin rejissor vəsiqəni də əlindən alacaq. Çıxartdım vəsiqəni, verdim, dedim, alın. Siz burada bədii rəhbərsiz. Buradan çıxacaqsınız işdən, heç kim sizi tanımayacaq. Ancaq mən bu vəsiqəsiz də Aysel Əlizadə olacam. Məni Aysel eləyən mənim kürsüm deyil, bədii rəhbər vəzifəm deyil, istedadımdır. Və nə üçün bunu deyirdim? Aparıcılığa başlayanda televiziya müəllim Rafiq Hüseynli, sizin içinizdə onu tanıyan və tanımayan olar, çünki uzun illər o da televiziyadan getdi, amma ad olaraq itmədi, imza olaraq itmədi. Çünki adam nəhəng idi televiziya sahəsində, gid idi, böyük işlər görmüşdü, çox böyük yeniliklərə imza atmışdı. İlkin mərhələdə mənə dedi ki, Aysel, bir gün həyatını televiziyayla bağlayırsan, amma bir gün ola bilər ki, prinsiplərinlə, işlədiyin şirkətin prinsipləri üstə düşməsin, bu zaman getməkdən qorxma. Çünki aid olmadığın yerdə olmaq insanı məhv eləyir. Amma getsən, istedadın varsa, təbii ki, haradasa parıldayacaqsan. Yaradıcılıq üfüq, geniş bir üfüqdür, yəni sərhədi bilinməz bir sahədir. Orada sənin üçün hər cür şans var. Bu zaman o cümlə mənə çox böyük fayda verdi və özümü yenidən yarada bildim. Amma o yaddaş ağrılarını kənara qoydum uzun illər, toxunulmaz qoydum. Bugün tamam başqa gözlə baxıram. Çünki bir müəyyən vaxtdan sonra o ağrılara, o yaşantılara, hətta xoş yaşantılara başqa gözlə baxıb, başqa cür qiymət verirsən. Ona görə anında emosionallığa qapılıb da özümüzü itirə bilmək şeyi var, təhlükəsi var. Bir də icazə versəz, çox kiçik bir fikir deyəcəm, daha qlobal yaddaşla bağlı, ideologiyaların cəmiyyətlərə təsirindən, təsir yaddaşından. Çünki bəzi klişələr var, onlar da bizim bəzən əngəlimiz olur. Bu klişələr zaman-zaman cəmiyyətdə idarəçilik etmək, insanların yaddaşını fəth etmək, qapsamaq istəyən sistemlərin ötürdüyü informasiyadır. Məsələn, din bu işlə məşğul olub, siyasət bu işlə məşğul olub, amma kim qalib olur nəticədə? Kim ömürlük yaddaşların fatihinə çevrilir? Fikir adamları. Məsələn, İskəndər, Böyük İskəndər hara gedirdisə, bu barədə yazmışdım, müdriklərlə görüşürdü. Çünki bilirdi ki, onun qılıncla, ordu ilə, pulla eləyə bilmədiyini o filosoflar, o Diogen, o Sokrat, ki eramızdan əvvəldən bugünə kimi hakimdir, dünyanın hakimidir, edəcək. Onlar öləndən sonra hakimiyyətləri qalmadı, amma Sokratın hakimiyyəti bugün də var. Din də o mənada 5000 ildir hakimiyyətdədir. Çünki din də fikirlə, yaddaşla işləyir. Nə vaxt əlini qılınca atır, uduzur. Və o zaman qılıncını kənara qoydu ki, o artıq özü də başa düşdü ki, fikir nə qədər önəmlidir, yaddaş ilişkisi dediyiniz kimi. Yaddaş görüşmələri nə qədər önəmlidir. 1400 ildə İslam hakimiyyətdədir, kitabı ilə, fikri ilə. Çünki təkrar-təkrar deyilən fikirlər artıq bütün yaddaşı ələ alıb. Bu yaxşıdır, pisdir, biz bunu qəbul eləmiyəm, ayrı məsələdir. Amma fakt olaraq budur. Din də elmə uduzdur, o mənada ki, elm daha analitik fikirlərlə çıxdı ortaya. Elm daha başqa cür, daha 7 günə yaranıb, gildən yaranıb demədi, probiontlardan yaranıb, suda quruda yaşayanlar, erkək dişi,
Bu yeni yaddaş için daha aydın informasiyaydı. Elimden sonra daha ne gelecek? Elim, üst elim ne olacak? İndi ona nano əsr deyirlər. Bu artık bizim bu sonranın işidir. Herhalde mən hesab edirəm ki, yaddaşın hakimiyyəti kitabın qələbəsidir, yazının qələbəsidir. Və çox yaxşı ki, o bəzən aldığımız ilkin yaddaşı toxunulmaz qoyub həyatımıza davam edir və sonra bir gün deyirik ki, nə yaxşı ki belə oldu, yoxsa bugün belə bir çıxış olmayacaqdı həyatımda. Dünyanı kitabımla fəth eləmək arzum olmayacaqdı, dəyərli adamlarla dostluğum yaranmayacaqdı. Bəzən yaddaş bizə özümüzü tapmaqda çox kömək olur. Təşəkkür edirəm.